Əgər pensiyaların artmağını istəyirsinizsə, kanala abunə olun və videonu bəyənməyi unutmayın. Respublika üzrə pensiyaların ödənilməsi ilə bağlı yeni açıqlama ictimaiyyətə təqdim olunub. Dövlət Sosial Müdafiə Fondu tərəfindən verilən məlumata əsasən, oktyabr ayının 13-də ölkənin bütün regionlarına, şəhər və rayonlarına əhatə edən pensiya ödənişləri tam şəkildə həyata keçiriləcək və həmin tarixdə bütün ödənişlərin yekunlaşdırılması nəzərdə tutulur. Bu qərar minlərlə pensiyaçı üçün mühüm əhəmiyyət daşıyır, çünki dövlət tərəfindən vaxtında təmin olunan pensiya ödənişləri vətəndaşların gündəlik ehtiyaclarını qarşılamaqda böyük rol oynayır. Məlumatda qeyd olunur ki, yalnız əmək stajına əsasən pensiya alan şəxslərin deyil, eyni zamanda güzəştli şərtlərlə pensiya hüququ qazanan vətəndaşların da pensiyaları məhz həmin gün ödəniləcək. Bu isə onu göstərir ki, dövlət bütün kateqoriyaları bərabər şəkildə nəzərə alır və hər bir pensiyaçının ödənişini vaxtında həyata keçirməyi özünə sosial öhdəlik kimi götürür. Heç bir vətəndaş kateqoriya fərqinə görə gözləməyə məcbur edilməyəcək və bütün ödənişlər eyni gündə yekunlaşdırılacaq. Dövlət Sosial Müdafiə Fondu açıqlamasında bildirib ki, pensiya ödənişlərinin vaxtında və tam şəkildə həyata keçirilməsi ölkədə sosial siyasətin prioritet istiqamətlərindən biridir. Bu məqsədlə bütün maliyyə və texniki hazırlıqlar öncədən görülüb və artıq ödənişlərin icrası üçün heç bir maneə qalmayıb. Fondun sözlərinə görə, bu addım vətəndaşların sosial rifahının gücləndirilməsinə, onların maliyyə sabitliyinin təmin edilməsinə xidmət edir. Eyni zamanda, güzəştli şərtlərlə pensiya hüququna malik olan şəxslərin də nəzərə alınması, dövlətin sosial ədalət prinsipinə verdiyi önəmi bir daha təsdiqləyir. Bu kateqoriyaya aid vətəndaşların pensiyalarının da məhz oktyabrın 13-də ödənilməsi, dövlətin bütün pensiyaçılara bərabər yanaşdığının açıq göstəricisidir. Beləliklə, hər bir pensiyaçı istər illərlə çalışaraq əmək stajına əsaslanan, istərsə də güzəştli şərtlərlə hüquq qazanmış olsun, həmin gün öz ödənişini rahatlıqla əldə edə biləcək. Ümumilikdə, oktyabr ayının 13-də pensiyaların tam ödənilərək yekunlaşdırılması, dövlətin vətəndaşlarına göstərdiyi diqqət və qayğının bariz nümunəsi kimi dəyərləndirilir. Bu, həm də ölkədə sosial sabitliyin qorunması, vətəndaşların gündəlik həyatında maliyyə təminatının gücləndirilməsi və dövlət-vətəndaş münasibətlərində inamın möhkəmlənməsi baxımından mühüm əhəmiyyətə malikdir. Dövlət Sosial Müdafiə Fondu vətəndaşlara əmin edir ki, ödənişlər tam vaxtında və heç bir gecikmə olmadan həyata keçiriləcək. Bütün pensiyaçılar həmin gündə öz pensiyalarını rahatlıqla əldə edə biləcəklər.